Nəsimə adına Dilçilik İnstitutu tərəfindən Azərbaycan dilinin Naxçıvan dialektoloji atlası təkmilləşdirilmiş variantı hazırlanıb. Bu münasibətlə təşkil olunmuş tədbirdə çıxış edən Akademiyanın vitse-prezidenti Akademik İsa Həbibbəyli atlasın Azərbaycan dilinin qloballaşma şəraitində zamanın tələblərinə uyğun istifadəsinə və ölkədə dilçiliyin inkişafına dair dövlət proqramı çərçivəsində hazırlandığını bildirib. Qeyd edib ki, ana dilimizin saflığının qorunması, zənginləşdirilməsi alimlərimizin ümumdə vəzifələrindəndir. Bu istiqamətdə müxtəlif layihələrin ölkəmizin müxtəlif regionlarında monitorinqlərin təşkil olunduğunu, dərmi masaların keçirildiyini vurğulayıb. Alim akademiyada təhsil alan magistrant və doktorantların yüksək səviyyəli dilçi alim kimi yetişməsi, yazıda və şifahi nitqdə ədəbi dilin normalarına ciddi əməl edilməsini təşviq etmək məqsədi ilə ana dilimiz milli varlığımızdır müsabiqəsinin keçirildiyini diqqətə çatdırıb. Hazırda yeni orfoqrafiya lüğətinin hazırlanma qaydaları ilə bağlı müzakirələrin aparıldığını, təkliflərin irəli sürüldüyünü, yeni qaydaların müstəqillik dövrünün tələblərini əks etdirəcəyini ifadə edib. Orfoqrafiya lüğəti ilə paralel olaraq orfoepi lüğətinin hazırlanması istiqamətində də əməli tədbirlərin görüldüyünü vurğulayıb. Azərbaycan dilinin Naxçıvan dialektoloji atlasının dilçi alimlərimizin son illərdə ortaya qoyduğu ən sambalı əsər olduğunu bildirib. Dilçilik İnstitutunun Azərbaycan dialektologiyası şöbəsinin müdiri Kifayət İmamquliyeva atlası tədbir iştirakçılarına təqdim edərək Azərbaycan dilinin dialektologiyası atlasının sonuncu dəfə ötən əsrin ortalarında çap edildiyini bildirib. Alim yeni atlasda dilçiliyin bütün sahələrinin əksini tapdığını və Azərbaycan, Türk, Rus və İngilis dillərində oxucuya təqdim olunduğunu qeyd edib. Atlasın Naxçıvan Muxtar Respublikasının 151 kəndində 11 ay ərzində toplanan materiallar əsasında ərsəyə gəldiyini ifadə edib. Hazırda Qarabağın dialektoloji atlasının hazırlanması istiqamətində işlərin apardığını, gələcəkdə isə Borçalı, Dərbənd və Cənubi Azərbaycanın dialektoloji atlasının hazırlanacağını nəzərə çatdırıb. Humanitar Elmlər Bölməsinin akademik katibi akademik Teymur Kərimli, Dilçilik İnstitutunun direktoru akademik Mövsüm Nağısoylu, Naxçıvan Muxtar Respublikasının Bakı şəhərindəki daimi nümayəndəliyinin rəhbəri Bəxtiyar Əskərov, professor Gəzənfər Paşayev və digərlərə çıxış edərək atlasın təkmilləşdirilməsinin əhəmiyyətini vurğulayıblar. Bildirilib ki, sözü gedən atlasda toplanan materiallar Azərbaycan tarixi həqiqətlərini özündə əks etdirir. Kəmalə Abbasova, Ziya Xudiyev, Nərmin Abbaszadə, Vagif Vahabzadə, Elm TV.